Salam hörmətli tamaşaçılar. Elm və innovasiya proqramının bu dəfəki mövzusu ölkəmizdə kibernetika və informatika elminin meydana gəlməsi və inkişaf perspektivlərinə həsr olunmuşdur. Studiyamızın qonağı Azərbaycan Milli Elmlər Akademiyası İdarəetmə Sistemləri İnstitutunun direktoru akademik Telman Əliyevdir. Telman Abbasoğlu Əliyev 1935-ci ildə anadan olub. 1958-ci ildə Azərbaycan Sənaye İnstitutunu bitirib. Təyinatla Hesablama Mərkəzinə, indiki İdarəetmə Sistemləri İnstitutuna göndərilib və orada 1962-ci ilədək texnik, mühəndis, baş mühəndis vəzifələrində çalışıb. 1966-cı ildə Nikolay Bauman adına Moskva Dövlət Texnik Universitetində namizədlik, 1977-ci ildə isə doktorluq dissertasiyalarını müdafiə edib. 1988-ci ildən Azərbaycan Milli Elmlər Akademiyasının İdarəetmə Sistemləri İnstitutunun direktoru vəzifəsini icra edir. Elmi və elmi təşkilatı fəaliyyət sahəsindəki xidmətlərinə görə 1991-ci ildə Mstislav Vsevolodoviç Keldiş adına medalla, 2004-cü ildə Azərbaycan Respublikasının Şöhrət Ordeni ilə təltif olunub. 2009-cu ildə Əməkdar Elm Xadimi, 2015-ci ildə Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına mükafatına layiq görülüb. Siz Azərbaycanda kibernetika və informatika elminin lap başlanğıcından bu fəaliyyətə gəlmisiniz, şərəfli həyat yolu keçmisiniz və bu işin, yəni bu kibernetika və informatika elminin inkişafına öz töhfənizi vermisiniz, böyük bir kollektiv rəhbərlik edirsiniz. Ona görə də elə biz bu proqram çərçivəsində ölkəmizdə kibernetika elminin informasiya texnologiyaları meydana gəlməsi, onun inkişaf mərhələləri və son zamanlar İdarəetmə elminin, informatika elminin qarşısında qoyulmuş vəzifələrdən söhbət açacağıq. Azərbaycanda kibernetika və informatika elmi haça meydana gəlibdir və necə formalaşıbdır? Azərbaycan doğrudan da dünyada ilk bu sahənin inkişafına başlayan ölkələrdən biridir. 1948-ci ildə Norbert Wiener'in kibernetika haqqında kitabı çıxandan sonra bu başlanğıcı oradan saymaq olar. 1958-ci ildə Azərbaycanda riyaziyyat və mexanika yox, fizika və riyaziyyat institutunun daxilində Hesablama Mərkəzi adlı laboratoriya yaranmışdı. Demək 10 il sonra SSRİ-də isə Moskva bir də Ukrayna bunu yaradıblar. Demək biz ən qabaqcıl başlayanlardan biri olmuşuq. Amma təbii ki bunun da səbəbləri olub. Bu nöqteyi nəzərdən indi də mən hesab edirəm ki biz dünyada qabaqcıl ölkələrdən biri informasiya texnologiyaları sahəsində, idarəetmə sahəsində o fundamenti o vaxt qoyduq. Qeyd etdiyiniz kimi keçən əsrin 50-ci illərində başlayıbdır. Və təbii ki, ona qədər Azərbaycanda bu elmi meydana gəlməsi üçün zəmin də vardır. Çünki burada riyaziyyat elminin xüsusi xidmətləri vardır. Çünki riyaziyyat, modelləşdirmə, bu və ya digər proseslərin modelləşdirilməsi və bu alınmış riyazi modelin hesablanması, eksperimentlərin keçirilməsi, onun təqribi hesablanması üsulların işlənməsinə də böyük təsir göstəribdir. Ona görə də təsadüfi deyildir ki, elə ilk hesablama mərkəzi də riyaziyyat və fizika, sonradan onun adı riyaziyyat və mexanika institutu adlandırılmışdır və bu institutun tərkibində olmuşdur. Amma informasiya texnologiyalarının, informatikanın artıq get-gedə inkişaf etməsi, rəqəm hesablayıcı maşınları meydana gəlməsi, çünki ona qədər bilirsiniz ki, əsasən Azərbaycanda analog hesablama maşınları idi və onun imkanları o qədər də güclü deyildi və xüsusən də bu diferensial tənliklərin həlli üçün nəzərə tutulurdu. Ondan sonra get-gedə də bu ölkəmizdə informatikanın, indi sizin rəhbərliyiniz altında ölkəmizə ilk rəqəmsal hesablayıcı maşın gətirilibdir və o ilk hesablayıcı maşınların da informatikin inkişafına böyük təkan olmuşdur. Bax, bu xatirələrinizi xahiş edir, tamaşaçılarla bölüşdürəsiniz. Doğrudan da bizim ölkəmizdə o vaxt siz deyək ki, o elm inkişaf eləmişdi, riyaziyyat inkişaf eləmişdi. Lakin əsas o deyildi. Əsas o idi ki, ölkəmizdə ehtiyac var idi. Təsəvvür edin ki, o vaxtı Azərbaycan, Bakı, SSRİ-də, Sovet hökumətində neft mərkəzi buraydı. Hələ neft yataqları burada açılmamış, əsas neft buradaydı. Yeni neft yataqları tapılmışdı. Onların işlənilməsi üçün çoxlu riyazi məsələlər vardı, onları həll eləmək lazımdır. Sonra bizdə çox ciddi informatik kimya prosesləri, orada çox ciddi təcrübələr aparılırdı. Hələ. O təcrübənin analiz üçün çoxlu məsələlər çıxmışdı ortaya, onu həll eləmək lazımdır. Bizdə güclü geologlar vardı.
Orada çoxlu problemlər çıxmışdı ki, orada da çoxlu eksperimentlər kalkulyator da eləmək mümkün deyildi artıq. Bəli. Ondan sonra bizdə çox fiziklər yaranmışdı. Orada çoxlu fiziki eksperimentlər gedirdi. Yəni kalkulyatorla eksperimentləri analiz eləmək, nəticəsini yekunlaşdırmaq mümkün deyildi. Yəni ölkədə doğrudan da o zaman, özü də akademiyanın prezidenti Yusif Məmmədəliyev idi. Böyük bir sürətlə gedirdi akademiya. Hesabımızın maşını olmadan o da sonraki inkişaf mümkün deyildi. Tamamilə doğru. Onu Məmmədəliyev hiss elədi. Hesablama maşını olmadan, hesablama mərkəzi olmadan, informasiya texnologiyaları istifadə etmədən ölkənin nə iqtisadiyyatı, nə də elmi inkişaf edə bilməz. Tamamilə haqlısınız Selman müəllim, çünki o vaxtlar Azərbaycan Elmlər Akademiyası təzə yaranmışdı. 1945-ci ildə artıq Azərbaycan Elmlər Akademiyasının əsası qoyulmuşdur və bu müharibədən sonrakı dövr idi və sənayenin inkişafı üçün böyük tələbat var idi. Qeyd etdiyiniz kimi həm kimya sənayesi, həm neft-qaz sənayesi və digər sferalarda bu sahələrin inkişafı üçün elmi innovasiyaların, elmin tətbiqi tələb olunurdu. Ona görə də riyaziyyat elminin, fizika elminin, kimya elminin bunların hamısının bir yerdə hansısa bir formada əməkdaşlığına ehtiyac duyulurdu və təbiidir ki, sizin qeyd etdiyiniz kimi elektron hesablayıcı maşınsız bu işləri görmək qeyri-mümkündür. Çünki hansısa bir riyazi tənliyi ala bilərsən, riyazi modeli qura bilərsən, amma ona həyat vermək üçün, canlandırmaq üçün, tətbiq etmək üçün, bu və ya digər optimal həllər əldə etmək üçün təbiidir ki, onu hesablamaq lazım idi. Ona görə də elə 1965-ci ildə ölkəmizdə Azərbaycan Elmlər Akademiyasının tərkibində kibernetika institutu formalaşdı. Yəni bu özü böyük bir hadisə idi. Sizin qeyd etdiyiniz kimi o vaxtları keçmiş Sovetlər ölkəsində belə bir demək respublikada bu institutun yaradılması, kadrların hazırlanması və özdəki tək nəzəri tədqiqatlar yox, eyni zamanda birbaşa tətbiqi tədqiqatlara diqqət verilməsi bu çox önəmli idi. Və bu proseslərin özü Azərbaycanımıza nə gətirmişdir? Biz 1958-ci ildə başlamışıq, 60-cı ildə ilk hesablayıcı maşına işləyir. İşe salındı. Özellikle dünyada en yakışı maşınlar. 5002 o vaxt 10 bin əməliyyat edirdi. Evet. Böyük sürət sayılırdı. Ve Amerikanın da maşınları o səviyyədəydi. O maşında işlemek için haftanın 7 günü maşın işleyirdi. 24 saat dayanmadan. Gece saat 3 için xayiş edirdiler ki, gece saat 3'de bize maşın vaxtı verin. Bu göstərir ki, nə qədər böyük ehtiyac var idi 1960-cı ildə Nazirlər Kabinetinin qərarı ilə hesablama mərkəzi yaradılıb bizdə. Hesablama mərkəzinin yaranması, o maşınların istismara verilməsi doğrudan da Azərbaycanda elmin çox böyük sürətlə inkişaf etməsinə və iqtisadiyyatımıza çox böyük fayda verir. Bəli. Özü tamamilə siz haqlısınız ki, tək bu elmin özünün inkişafına yox, eyni zamanda digər elmlərin inkişafına da böyük təsir edir. Və iqtisadiyyatımıza da sürətlə. Bəli, iqtisadiyyatımıza böyük dəstək verdi. Dediyimiz kimi, müxtəlif istehsal sahələrinə böyük dəstək verdi. Kadr hazırlığı yaratdı. Və ümumiyyətlə elmin özünün tətbiqi üçün geniş perspektivlər açdı. Təsadüfə deyildir ki, Kibernetika İnstitutunun tərkibində o vaxtları xüsusi konstruktor bürosu təşkil olundu. O vaxtları indi bizim bu informasiya texnologiya institutunun ilki olaraq avtomatlaşdırılmış idarəetmə sistemləri şöbəsi təşkil olundu. 1971-ci ildə. Bəli, 1971-ci ildə bəli. İnformasiya texnologiya institutu yaradıldı. O vaxtları bilirsiniz, yəni bax bu baxmayaraq ki, indi Sovetlər ölkəsinin çərçivəsində inkişaf edirdi, amma xüsusi olaraq Azərbaycanda kibernetika elmi, informatika elmi geniş inkişaf edirdi. Özdə ki, ölkəmizdə müəyyən bir klaster funksiyasını daşıyırdı. Yəni, müəyyən mənada indiki belə terminlə desə bir silikon vadisi funksiyasını daşıyırdı. Çünki orada həm nəzəri tədqiqatlar var idi, alınmış tədqiqatların, alınmış hansısa bir mühəndis həllərinin reallaşdırılması üçün eksperimental baza var idi. O vaxtlara iki istiqamət götürüldü informatikada. Biri var idi sosial-iqtisadi sistemlərin informasiyalaşdırılması, o birisi isə istehsalatın, texnoloji proseslərin avtomatlaşdırılması və ya da informasiyalaşdırılması. Ona görə də bax, bu məqsədlə vahid bir kompleks yaradılmışdır və bu kompleksin düzdür, onun analoqu da ola bilərdi xarici ölkələrdə, bu günləri inkişaf ölkələrdə belə də tanış olunda görürsən ki, təxminən həmin modelləri oxşayır. Yəqin ki, o vaxtları soyuq müharibənin də öz təsiri var idi ki, orada inkişaf eləsin, o cəbhədə inkişaf eləsin, bu cəbhədə inkişaf eləsin. Ona görə də Azərbaycanda gedən bu proseslər doğrudan da bu günləri informasiya texnologiyaları sahəsində Azərbaycanın aldığı, əldə etdiyi nailiyyətlərin səbəblərini araşdıranda görürük ki, Azərbaycanda kibernetika və informatika elminin çox şərəfli tarixi vardır. Keçən əsrin 50-ci illərindən başlayaraq dediyimiz kimi çox müxtəlif istiqamətdə kompleks tədbirlərin həyata keçirilməsi, təşkilatların yaradılması, kadrların cəlb olunması. İndi xüsusilə mən sizə sual ünvanlamaq istəyirəm ki, bax kadr hazırlığı necə idi o vaxtlar? Çünki bütün bu ağır işləri görmək üçün təbiidir ki, yüksək keyfiyyətli kadrlara ehtiyac var idi. Xüsusən də Azərbaycanın bu sahədə ənənəsi yox idi. Nə etdiniz o vaxtları? O vaxt çox ciddi çətinliklər var idi. Məsələn, hətta adi bir sual verməyə, ikilik kod nədir, byte nədir,
ondan sonra ünvan nədir? Heç bir adam yox, soruşmağa. Ədəbiyyat da yoxdur, heç rusça da yoxdur ədəbiyyat. Demək olar ki, yoxdur. Lakin mən qeyd etmək istəyirəm, o vaxt rus alimləri bizə çox böyük kömək elədilər. Məsələn, mənim özüm o vaxtı əvvəl Ukraynaya, Kiyevə göndərildim. Orada o vaxt ilk Sovet hökumətində və dünyada da BESM deyirlər, Malay Elektronna Şotnaya Maşina düzəldilmişdi, Feofani, orada hesablama mərkəzi orada yerləşirdi. Mən oraya getmişəm, demək Quluşkovun özü bizi oraya aparıbdı. Demək orada ilk hesablama maşını yerləşmişdi, çox böyük bir mərkəz vardı. Bizim alimlərin çox böyük bir səsi, o vaxt biz gənclərin, mən də o cümlədən oraya göndərildik. Bir hissəsi Moskvada hesablama mərkəzinə göndərildi, bir hissəsi başqa Novosibirsk, Leningrad orada göndərildi və az bir müddətə, məsələn şəxsən mən təxminən bir il, il yarımdan sonra artıq demirəm, yaxşı işləmək. Artıq mən başa düşdüm, hesablama maşınlarına necə işləyir, necə bunları istismar eləmək lazımdır, necə bunları o ayrı-ayrı problemlərini həll eləmək lazımdır. Az bir müddətə, o vaxtı yenə də bunu təşkil edən rəhmətli Yusif Məmmədəliyev, bir də Ələsgərov Səid Əmiraslanoğlu. Hesablama mərkəzinin ilk direktor o olubdur. O çox aktiv bir adamıdır, iş bacarıqlı bir adamıdır. Lakin Yusif Məmmədəliyevin avtoriteti o qədər yüksək idi ki, istənilən problemi həll eləmək üçün o azca bir müddət o məsələnin həll eləməyə imkanı var idi. O da bunu çox böyük həvəsindən heç bir bizim əksinə çox tez-tez soruşurdu ki, filan məsələ necə yerdə nə lazım olur ki, həll eləməyə o qədər. Və biz bir, az bir müddətə demək olar ki, hesablayıcı maşını artıq nə deməkdir, necə işlətmək lazımdır və s. öyrəndik. Amma orada bir problem qaldı. Proqramlaşdırma problemi. O problem uzun müddət çətin oldu. Çünki o vaxtı proqramlaşdırmanı maşın kodlarında eləyirdilər. Bizdə də iki cür maşın vardı o vaxtı, onun biri bir ünvanlı maşınıdır, Ural bir maşını, bir də üç ünvanlı maşın, Besmiki. Bir ünvanlı maşında lap çətindir, çünki bir dənə komanda yazmalısan, dörd dənə sətir yazmalısan. Üç ünvanlı maşın ondan asır olduğuna görə hamı üç ünvanlı maşından məsələsini həll etmək istəyirdi. O vaxtları mən də gənc ikən gəlmişdim Kibernetika İnstitutuna. Xatırlayıram ki, o vaxtları Kibernetika İnstitutunun keçmiş SSR-i demək, çərçivəsində dediyiniz kimi Ukrayna ilə, Moskva ilə, Leningrad ilə və digər aparıcı elmi mərkəzlərlə, universitetlərlə sıx əlaqə var idi və özü də gözəl bir belə bir kollektiv formalaşmışdı ki, o vaxtları şərti olaraq deyirdilər ki, riyazi kibernetika, texniki kibernetika, iqtisadi kibernetika. İndi bəzi adamlar ola bilər ki, bioloji kibernetika, kimyəvi kibernetika məşğul ola bilərdi. Amma əsasən dediyim kimi, bu iqtisadi, texniki və riyazi kibernetika üzərində qurulurdu. Bu o demək idi ki, kibernetika institutunun o vaxtları əsasən riyaziyyat təhsili olan insanlar, tətbiqi riyaziyyat fakültəsini bitirmiş gənclər gələrdi. Eyni zamanda texniki universitetlərdən, texniki profilli ixtisaslardan gələrdilər o vaxtları. İndiki Neft Sənaye Universitetindən, Texniki Universitetdən, ümumiyyətlə Moskvanın digər şəhərlərdən gələn tələbələr orada inkişaf eləyərdi. Demək istəyirəm ki, bütün bunların hamısı olimpiya bir belə bir demək prosesinə oxşayır. Yəni ki, gedib o məşəli həmin o aparıcı elmi mərkəzlərdən gətirib burada onun elə bir ki, ilkin bir əsasını qoydular, laboratoriya yaradırdılar, kadr yetişdirirdilər və sizin qeyd etdiyiniz o hörmətli belə ehtirama layiq olan alimlərin hər birisi gedib dünyanın və yaxud da ki, o vaxtlar SSR-nin müxtəlif məktəblərini keçib gəlib Azərbaycanda o işi bir ilkin olaraq bir ocaq kimi yandırıb, oradan inkişaf etdiriblər və bu günlər Azərbaycanda informasiya texnologiyaları sahəsində, kibernetika sahəsində və bunun demək birbaşa əlaqəli olan digər ixtisaslar üzrə də çox geniş bir mütəxəssis ordu yetişdirmişdir. Təsadüfi deyildir ki, Azərbaycan Respublikası müstəqil olanda, indi biz 25 ildir müstəqillik, bu müddət ərzində belə deyək ki, indi çox şeyi biz indi xaricdə münasibət qururuq, nəyisə öyrənirik, nəyisə gətiririk, dünyaya inteqrasiya eləyirik. Amma bax bu şərəfli yol, bu şərəfli əmək gətirib ona çıxartmışdır ki, Azərbaycanın bax bu 25 il ərzində kənardan bizim informatika üzrə və yaxud da kibernetika üzrə kadra ehtiyacımız qalmamışdı. Əksinə və bütün region ölkələrinə və digər ölkələrə, hətta aparıcı ölkələrə bax, bu həmin o məktəbdən çıxmış mütəxəssislər indi bu və ya digər səbəblərdən gedib çalışırlar, fəaliyyət göstərirlər. Yəni demək istəyirəm ki, bax, müəyyən mənada o Kibernetika İnstitutu, onun ətrafında olan başqa institutlar, qurumlar var idi ki, dediyim kimi, xüsusi konstruktor bürosuydu. İndi bizim institut da o vaxtları Kibernetika İnstitutunun tərkibində olubdur və digər bizim belə başqa qurumlar sözün əsl mənasında o Kaliforniyada olan Silikon Vadisi kimi elə bu Silikon Vadisi funksiyasını daşıyıbdır Azərbaycanda. Bax, bu Kibernetikanın dediyim kimi bütün istiqamətlər üzrə
demək ki, tədqiqatlar aparılardı, kadr hazırlığı həyata keçirilərdi və aparıcı o dediyim kimi elmi məktəblərin, universitetlərin o kadr hazırlığı xatırlayırsınız, gələn kimi göndərərdilər. Sizin özünüz o vaxtları elə indi də böyük nüfuza malik olan Bauman adına Moskva Ali Texniki Məktəbinə göndərildiniz. Orada çox gənc yaşlarında elmdə doktoru müdafiə etdiniz. O vaxtları akademiyanın tür üzvü Saladorinkovun məktəbinə getdiniz. Orada bax həmin o Olimpiya məşəlini oradan götürüb gətirib bu günləri dünyada çox tanınmış akademik Teğman Əliyev məktəbini yaratmışsınız. Sizin kadrlarınız var, elmlər doktorlar yetişdirmişsiniz, elmlər nazirlər yetişdirmişsiniz və sizin tələbələriniz həm ölkədə, həm də ki, xaricdə demək fəaliyyət göstərirlər. Beynəlxalq Atom Energetikası Agentliyinin informasiya təhlükəsizlik departamentinin rəhbəri də elə sizin tələbənizdir. İndi bu günləri Beynəlxalq Atom Energetikası Agentliyinin informasiya təhlükəsizlik departamentinin rəhbəri də akademik Teğman Əliyevin rəhbərliyi altında demək müdafiə edibdir, yetişibdir və Azərbaycana şərəf gətirən işlərdir bunlar hamısı. Biz çox sürətlə inkişaf elədik. Sonra biraz sürət azaldı. Müəyyən səbəblərə görə. Maşınlara artıq diqqət göstərilmirdi. Axı əhəmiyyətsiz bir şey kimi baxılırdı. Nəsə bir belə zaman başlamış təəssüf ki. Heydər Əliyev hakimiyyətə gələndən elə ilk dövründən bizim müraciətimizə diqqətlə qulaq asdı. Dedi ki, nə maliyyə lazım, kömək eləyin, almaq lazımdır. Yenə də ala bilmədik. Onda Keldişi dəvət elədi Bakıya. Keldiş akademiyanın prezidentidir, SSR-də çox hörmətli bir adamıdır. Böyük bir görüş keçirdi. Çıxış yerində Keldişin elmi fəaliyyətini analiz eləməyə başladı Heydər Əliyev. İnanın mənə, hamı təəccüb elədi. Bir vaxt təşkilatı fəaliyyət, bir də elmi fəaliyyət analiz eləndi. Keldişin özü mən yanında oturmuşum, məhtəl qalmış. Ondan sonra Keldiş getmişdi Moskvaya, Moskvada demişdi ki, Azərbaycanın elmi akademiyasından nə yeni texnologiya hamısı vermək lazımdır. Mən getdim Moskvaya, mən bu işlərlə məşğul daha çox mən olurdum. Orada Kuklin German Nikolayevs adlı adamıdır. O dedi ki, Keldiş gələnin dedi ki, prioritet nömrə adın Azərbaycan. Ondan sonra biz 5-6 maşınını aldıq, başqa maşınları aldıq və sonra siz deyən kimi Azərbaycan başladı SSR-ə kömək eləməyə. O vaxtı bir dənə böyük kaskad vardı ki, SSR-də maşınları sazlayırdı və təhvil verirdi, onu inkişaf edirdi. Orada bizim çoxlu adamları ora götürdülər işə. Sonra bizim önümüzdə böyük bir idarə açıldı. Və o həmin idarə Şimali Qafqaz, Orta Asiya, oralarda da maşınları demək götürüb təhvil verməklə məşğul oldu. Və SSR-in özündə çox təşkilata bizə müraciət elədilər ki, gəlin bir yerdə iş aparalım. Zaman keçdikcə əlbəttə ki, Ulu Öndərin apardığı bu işin əhəmiyyətini xalqımız görür. Ona görə də o vaxtları Ulu Öndərimizin SSR Elmlər Akademiyasının prezidenti akademik Keldişi Bakıya dəvət etməsi, Azərbaycan elmi ilə tanış etməsi, problemləri ona təqdim etməsi, Azərbaycanda bax bu görüləcək işləri üçün elmin dəstək vermə potensialını təqdim etməsi, perspektivlər altında müzakirə aparması təbiidir ki, Keldişin münasibəti dəyişmişdi. O vaxtları sizin qeyd etdiyiniz o böyük elektron hesablayıcı maşının əsas funksiyası bugünkü terminlə desə super kompüter funksiyası idi. Çünki o super kompüter idi. O vaxtları SSR çərçivəsində o hərbi təyinatlı kompüter funksiyasını daşıyırdı. Bir, iki təşkilatda ola bilərdi. Onu hazırlamaq da asan məsələ deyildi. O vaxtları demək dünyanın aparıcı digər ölkələrlə müqayisə oluna bilə ki, imkanlara malik idi və hesab edirsin ki, o vaxtlar SSR ittifaqında bir iki təşkilat olmaqla yanaşı, indi Moskvada hərbi təyinatlı təşkilatlarla yanaşı Azərbaycan elminə, Azərbaycan Elmlər Akademiyasına və xüsusən də kibernetik institutuna belə bir kompüterin verilməsi təbiidir ki, kibernetik elmin inkişafına böyük dəstək göstərdi, idarə etmə elminin inkişafına böyük dəstək göstərdi və eyni zamanda o tətbiqi riyaziyyat deyilən, yəni riyaziyyatın müxtəlif sahələrdə tətbiqi üçün böyük imkanlar açdı. Ona görə siz qeyd etdiyiniz kimi, o dediyimiz o Silikon Vadisi get-gedə özünün təsirini tək elmə təhsilə yox, eyni zamanda istehsalata təsir etdi. Ölkəmizdə yeni bir sənayenin əsası qoyuldu. Çünki 70-ci illərə qədər Azərbaycan, belə deyək ki, aqrar ölkə olmaqla yanaşı, ən geridə qalmış aqrar ölkə idi. Yəni, indi aqrar ölkənin də bu günləri yüksək bir texnologiya əsaslanan aqrar sektoru var. Amma məsələ ondan ibarətdir ki, o Azərbaycanın 70-ci illərdən öncəki o aqrar vəziyyəti təbiidir ki, siz məndən yaxşı bilirsiniz ki, o vaxtları çox zəif imkanlara malik idi. Ona görə də Azərbaycana o vaxtları belə bir rəhbərin gəlməsi, bütün sferalarda bir intibah başlaması kimi eyni zamanda Azərbaycan elminə böyük dəstək göstərdi və o vaxtları Ulu Öndər Azərbaycandan
kənara 1000-ə yaxın o gəncləri göndərəndə hər il və onların da əsas ixtisasları nə idi? İnformatika idi, kibernetika idi, tətbiq riyaziyyatı idi, fizika idi, elektronika idi, telekommunikasiya idi. Bütün bunlar hamısı bu günləri bir kadr olaraq Azərbaycanda bu sahə rəhbərliyi edirlər, öz töhfələrini verirlər, gəncləri yetişdirirlər. Ona görə də Azərbaycanda bu kibernetika və informatika elmində deyəndə bax o vaxtları belə bir ünvan var idi, son zamanlar dəyişibdir. Bakı şəhəri Firidun Ağayev küçəsi 9. Bu çox məşhur bir ünvan idi və Azərbaycanda dediyimiz kimi vaxt bütün Azərbaycan elminin mərkəzinə çevrilmişdi. Ulu öndər o vaxtları o apardığı siyasətin nəticəsində və Moskvadakı nüfuzunun nəticəsində vaxt belə bir nailiyyəti əldə elədi və kibernetika inkişaf elədi. Və eyni zamanda həmin o küçənin adını, həmin ünvanın adını bir də qeyd etmək istəyirəm ki, bu günləri Azərbaycanda kosmik sənaye formalaşıbdır. Harda formalaşıbdır? Həmin ünvanda formalaşıbdır. O vaxtları indi struktur cəhətdən başqa quruma tabi olsa da, amma mahiyyət şey ideoloji cəhətdən bir-birinə bağlı olan kosmik tədqiqatlar institutu yaradıldı. Riyaziyyat və mexanik institutu bizim demək həmkar qurumumuz idi. Onlarla bizim sıx əməkdaşlığımız var idi. Dediyimiz kimi informasiya texnologiyaları o vaxtda əsasını təşkil edən avtomatlaşdırılmış idarə etmə sistemləri şöbəsi bugünkü terminini desək ölkəmizdə elektron dövlətin formalaşması ilə məşğul idi. Xüsusi konstruktor bürosu bu və ya digər o təsərrüfat istiqamətli, istehsalat istiqamətli məsələlərin həllində o vaxtları mən hatırlayıram ki, siz bir laboratoriya rəhbəri kimi müəyyən bir məktəb yaratmışdınız gənclərdən ibarət. Onlar özlərinin fəaliyyətini o istiqamətdə qururdular. Aldığınız elmi nəticələri orada tətbiq edirdilər. Ona görə də doğrudan da vaxt keçdikcə, siz düz buyurursunuz, zaman keçdikcə onun əhəmiyyətini biz daha da yüksək səviyyədə demək hiss eləyirik. Və Azərbaycanda o sizin qeyd etdiyiniz kimi 70-ci illərdə ulu öndərimiz bax bu siyasəti demək həyata keçirməklə ikinci dəfə hakimiyyətə gələndə də dünya ölkələri sırasında, təsəvvür eləyin ki, 2000-ci ildə BMT səviyyəsində informasiya cəmiyyəti ideologiyası haqqında söhbətlər gedir. Hələ bu nə olan şeydir, heç dünya başa düşmür. Ulu öndər çox böyük uzaqgörənliklə 2002-ci ildə ölkəmizdə informasiya cəmiyyətinin qurulmasını bir dövlət ideologiyası kimi bəyan eləyir, milli strategiya hazırlayır. Çünki həmin o strategiyanın həyata keçirilməsi üçün birinci ən böyük səbəb onun demək insan resurslarının olmasıdır, kadrların olmasıdır. Ulu öndər Azərbaycanda ümumiyyətlə elmə yaxın tanış idi və bu sahənin nailiyyətləri ilə təbiidir ki, çox yaxından demək bələd idi və ona görə də ilk dəfə olaraq bütün ölkəmizin resurslarını qiymətləndirərək BMT səviyyəsində Azərbaycanın bu ideologiyanı seçməsini və həyata keçirməsini qarşına məqsəd qoydu. Ölkəmizdə kosmik sənaye inkişafı demək başladı, ölkəmizdə İKT sənayesi inkişaf etdi və Azərbaycan elminin bax bu istiqamətdə olan nailiyyətləri bütün Azərbaycanda tətbiq olundu. Elə tətbiq demişkən, Telefon müəllim, bu tətbiqlə bağlı xahiş edirəm fikirlərinizi bölüşdürəsiniz. Bizim institutumuzun ümumiyyətlə istiqaməti elədi ki, bu istiqaməti tətbiq etmədən effektiv istehsalat yaratmaq mümkün deyil. İstehsalat əgər bizdir ki, effektiv olsun, o optimal rejimdə işləsin, ya da ona yaxın suboptimal rejimdə işləsin, yəni bu rentabelli rejimdə olsun, böyük mən ora idarə etmə sistemləri tətbiq olmalıdır. Əgər informasiya sistemi tətbiq olunmursa, idarə etmə sistemi tətbiq olunmursa, o rentabellik aşağı olacaq həmişə. Bu dəqiqə belə problemlər çoxdur. O quruda yerləşmiş neft yataqlarında rentabellik aşağıdır. Məsələn, biz yoxlamışıq, əgər ora idarə etmə sistemləri tətbiq edilsə müasir səviyyədə, intellektual, o rentabellik xeyli yaxşılaşdırmaq mümkündür. 61-62-ci illərdə o vaxt. Demək, biz belə bir iş görmüşdük. Zavod daxili neft və neft məhsullarının uçot sisteminin hazırlanması. Məsələn, indi mən fikirləşirəm, biz o vaxt bu işi gördük və zavoda da təqdim elədik, sınaftan da keçirdik. Bu nə qədər yaxşı bir işmiş. Sonra onu həmən bu işi Nipi Nefti Xim Avtomatik Sumqayıtda götürdülər, bir şöbə yaratdılar və bu iş başladı geniş tətbiq eləməyə. Məsələn, bizim ilk işlərimizdən biri, mən bunu göstərə bilərəm. Yaxud da ki, tibb sahəsində. Tibb sahəsində o vaxtı biz bir neçə iş görürük, onlardan birini deyə bilərəm ki, bu dünyada ilk dəfə biz eləmişik. Demək, elektrokardioqramların teleqraf xətti vasitəsilə uzaq məsafə verilməsi və elektrokardioqramı dövmə əvvəl sıxılır, ekstra interpolyasiya olunur, sonra ekstrapolyasiya açılır. Sıxılır, teleqraf xətti ilə göndərilir, qəbul tərəfdə interpolyasiya açılır və həkim baxır, diaqnoz qoyur, telefonla deyir ki, həmin xəstəni başa gətir, ya gətirmir, ya ona filan dərmanı verir. Bunu biz 1980-ci ildə eləmişik. Yox da reanimasiya xəstələrinin vəziyyətinə nəzarət sistemi. Başqa da işlər sistemi eləmiş. Öz cümlədən də sənayedə də çoxlu bu cür işlər eləmiş ki, o vaxt doğrudan da o vaxt üçün bu pioner işlərdir. Biz bunu nəzərə alaraq çalışırıq ki, elə işlər götürək ki, o həm burada nəzəri böyük işlərə ehtiyacı var.
həm də o alınan nəzəri işlərin nəticəsində bu harada tətbiq olunacaq. Bax, belə işlərdən mən birini deyə bilərəm, bizim neft mədənlərində hazırda o neft quyularını çıxardan mancanaqlı, nasoslu neft quyularının rentabili çox aşağıdır. Orada məsələn 1 ton neft çıxarılanda 9 ton su çıxır. Əlbəttə bu 9 ton çıxartmaq üçün hamısı bu puldur da. O 1 ton neftin qiyməti ola bilir ki, 9 ton neftin suyun çıxarılma qiymətinə bərabər olmasın. Elə eləmək lazımdır, mümkün qədər su az çıxsın, neft daha çox çıxsın və bunda rentabil olur. Bax, belə bir sistemi düzəltmişik. Bu heybətin 55 quyusunda hazırda işləyir. Yaxud da başqa iş. O neft mədənlərində o neft quyularının yerüstü avadanlıqları var. O yerüstü avadanlıqlar çox tez-tez qəza baş verir, təmirə çox vaxt gedir. Yerüstü avadanlıqlarının əvvəlcədən qəzaların proqnozu sistemi düzəltmişik. Onu bax, Bibi Heybət, Binəqədi, Suraxanı, Siyəzən, başqa şey, hamısını sınaqdan keçirmişik. Bu yaxınlarda görürsünüz, bu platformada 3 dəfə böyük qəzalar baş verdi. 29 dəfə, axırıncı dəfə insan həlak oldu. Məsələ, biz yeni bir texnologiya təklif etmişik. Bu texnologiya adı demək, texniki obyektlərin, texniki vəziyyətinin ekvivalent matrislərinin hazırlanması. O imkan verir ki, biz o net platformalarını, qəzaları əvvəlcədən proqnoz verə bilək. Onu sınaqdan keçirdik, yaxşı nəticə almışıq. Dünyada çox yaxşı bu sayda jurnallar var. Onun adı belədir. Mechanical System and Signal Processing. Son 5 ildə 56 iş tətbiq etmişik. Hamısı da bax, bu cür böyük tətbiqi əhəmiyyətli, istiqdadı səmərə verə bilən və xalqımızın deyir, o iqtisadiyyata kömək edən işlərdir. İnstitutun adını da dəyişildi. Bəli. 14-cü ildə adı da dəyişildi və təklif edildi ki, institutumuz sənaye yönümlü böyük iqtisadi səmərə verə bilən tətbiq əhəmiyyətli işlərə üstünlük versin. Əlbəttə, bu birdən-birə mümkün deyil, çünki məktəblər yaranıbdır, məktəbin istiqamətini dəyişmək birdən mümkün deyil. Lakin tədricən biz belə iş görürük və bunların sayını artırırıq. Tamamilə doğru, Termo müəllim. 50-ci illərdə bu kibernetik elmi, ümumiyyətlə dünyada da, Azərbaycanda da inkişaf etdikcə, bundan çoxlu demək istiqamətlər meydana gəldi. Və belə saymaqla da qutarmaq olmur. Özü bir meta elmə çevrildi. Yəni o artıq kibernetika elmi deyəndə az qalır adam belə çox böyük geniş çeşiddə olan elmləri sən təsəvvür eləyəsən. Ona görə də siz haqlı olaraq deyirsiniz ki, Azərbaycan elmində bax son zamanlar gedən islahatlar bir qədər institutun qarşısına qoyulan vəzifələrin konkretləşdirilməsinə və oradan da demək növbəti bir addım kimi institutun adını idarə etmə sistemləri institutu qoyulmasına gətirib çıxartdı. Bu haqlı olan bir demək addım idi, bu institutun arzusu idi, institutun əməkdaşlarının müraciəti idi. Bunu da təbii ki, Azərbaycan Millət Mürəkkəbinin rəhbərliyi qəbul etdi və konkret olaraq siz sənaye yönümlü o dediyimiz obyektlərdə, yəni texnoloji yönümlü obyektlərdə informasiya texnologiyasını tətbiq etmək, optimal idarə etmə texnologiyasını tətbiq etməklə siz orada yeni modellər işləyirsiniz, nəzəri nəticələr əldə edirsiniz, dünyanın aparıcı jurnallarında nəticələrinizi, elmi nəticələrinizi demək nəşr etdirirsiniz və eyni zamanda sizin apardığınız tədqiqatlar artıq ünvanlı tədqiqatlardır. Yəni onun ünvanı Azərbaycan iqtisadiyyatıdır. Azərbaycanda konkret olaraq demək, həllini gözləyən problemlərdir. Ona görə də bizim müşahidəmizə görə İdarə Etmə Sistemləri İnstitutunun aldığı nəticələr çox geniş şəkildə tətbiq olunur və xüsusən də sizin rəhbərlik etdiyiniz o siqnalların emalı ilə bağlı aldığınız fundamental nəticələrin tətbiqi üçün geniş imkanlar yaranmışdır. İndi o dediyiniz diaqnostika məsələsini bir qədər də populyar şəkildə ictimaiyyətə çatdırmaq istəyirik ki, seismoloji proseslərdə siz monitoring aparırsınız, müəyyən məlumatları toplayıb orada bu və ya digər şəkildə diaqnoz qoyursunuz. Hansısa tikinti obyektlərinin özlərini hadisənin baş verməsinə qədər o gizli o meyilləri, gizli trendləri aşkarlamaq üçün sizin metodlarınız var ki, orada o təhlükə baş verənə qədər siqnalları alıb analiz edirsiniz və oradan nəticə çıxardırsınız ki, hadisələr müsbət və yaxud da mənfi istiqamətdə inkişaf eləyir. Və ölkəmizdə də elə bir yer yoxdur ki, sizin rəhbərlik etdiyiniz institutun əməkdaşları yaxından iştirak etməsin. Elmlə istehsalatı siz inteqrasiya istiqamətində öz töhfənizi verirsiniz. Və qayıdırıq Kibernetika İnstitutunun, Kibernetikin Azərbaycanda o şərəfli yol keçməsi ilə yanaşı təbiidir ki, o şərəfli yolun hələ gələcəyi də vardır. İnkişaf üçün böyük bizdə imkanlar yaranmışdır. Ölkə başçısı bu işə böyük qayğı göstərə bilirsiniz ki, Azərbaycan elminin qarşısında mühüm vəzifələr qoyur və bu vəzifələrin bir qismi təbiidir ki, o idarə etmə ilə informatika məşğul olan alimlərin qarşısına qoyulmuşdur və sizin kollektivinin qarşısında hansı vəzifələr dayanır? Biz 2020-dən çox məqalə çap etdirmişik son 5 ildə. 2020. Çox böyük nailiyyətdir. 1030-u ya 1040-ı xaricdə çap edilibdir. O 1040-dan 123-ü o Citation indeksli jurnallardadır.
Yəni biz təxminən ildə 20-yə qədər belə çap etdiririk və ildən-ilə bunun sayı artır. Yəni bu göstərir ki, bizim bunun elmi səviyyəsi, nəzəri səviyyəsi də kifayət qədər yüksəkdir. Bizim sahədə beynəlxalq elə bir konfrans yoxdur ki, biz orada təqdim edib çıxış etməyək. Son 5 ildə biz 36 qrant almışıq. O qrant üzrə 1 milyon 600 minə yaxın maliyyə eləmişik. 36 qrantdan ikisi xarici Avropa Birliyinin qrantıdır. Sovet ölkəsi vaxtı kibernetika elminin inkişafı ilə bağlı təbiidir ki, o vaxtki məhdudiyyətlər çərçivəsində dediyim ki, aparıcı elm mərkəzlərlə, universitetlərlə sıx əlaqədə idiniz və çoxlu kadrlar gedib hazırlanıb gəlirdi və Azərbaycanda bu elmlərin inkişafına öz töhfəsini verirdi. İndi şükürlər olsun ki, Azərbaycan müstəqildir, artıq əlaqələrimiz çox genişdir. Azərbaycan dünyanın ən aparıcı ölkələri sırasına qoşulmaq üzrədir və Azərbaycanın böyük imkanları açılıbdır. Dövlət başçımız xaricdə təhsilə, xaricdə elmə əməkdaşlığa böyük dəstək verir. Bununla bağlı xüsusi proqramlar qəbul edilir. Proqram çərçivəsində də təbiidir ki, sizlərin də beynəlxalq əməkdaşlığı genişlənir. Bilgilərinizi bölüşdürməyi xahiş edirik. 2011-ci ildə orada müsabiqə idi. Bəli. Qəbul edildilər. Fransaya 2 nəfər göndərdik, keçdilər. Sonra İslam İnkişaf Bankının müsabiqəsi var idi. Bizə o 2 nəfər orada da qalib gəldi. Yenə də onlar getdilər xaricə. Malayziya biz bir neçə dəfə göndərmişik. Biz o vaxtı 2011-ci ildə cəmisə 2 nəfər tapdıq ingilis dili bilən. Gəncimiz çox idi, amma dili bilmədiyinə görə istifadə edə bilmədik. Ondan sonra İslam İnkişaf Bankında da yenə də ingilis dili bilmədiyinə görə biz 2 nəfər tapdıq, qalan istifadə edir. İndi ki, o qərar çıxıbdır ki, test ilə götürülür. Bəli. Bu xeyri çoxdur. İndi bizim arada bir müdafiələrin sayı da azaldı. Amma indi o dili bilən gənclərimizin sayı artıbdır. Bəli, bəli. O effekt verdi. Təbii. Və indi mən görürəm ki, məsələn, biz bir şey deyəndə əvvəl 2 nəfər tapırdı, indi 5-6 nəfər çıxır. Yəni, doğrudan da o imtihanın, ingilis dili imtihanın test ilə götürülməsi nəticəsində uşaqların bu ingilis dili öyrənməsi xeyli keyfiyyəti yaxşılaşıbdır. Azərbaycanda bu gənc kadrların hazırlanması, Azərbaycan gəncləri təbiidir ki, artıq müasir dünyanın tələblərinə uyğun olaraq formalaşır, inkişaf edir. Xaricdə bizim çoxlu gənclərimiz vardır, müəyyən universitetlərdə fəaliyyət göstərirlər, amma təbii ki, Azərbaycana qayıdıb Azərbaycan elminin də bilavası inkişafına öz töhfələrini verirlər. Ona görə də elə bu istiqamətdə indi beynəlxalq aləmlə danışırıq. Ölkəmizdə təhsilinə münasibətlər necədir? Çünki vaxtı ilə mən xatırlayıram ki, bütün universitetlər, bütün institutlar o vaxtları bütün kadrlarını göndərərlər kibernetika institutuna, xüsusən də kibernetika institutunun mütəxəssisləri gedib ən yaxşı tələbələri alimətən seçərdilər, gətirərdilər, onlara qayğı göstərərdilər. Dediyim kimi, həm burada, həm də xaricdə onlar hazırlanıb bir alimə çevrilərdilər. Və bu günləri dediyim kimi, belə tarixə baxsaq, geriyə baxsaq, Azərbaycan təhsilindəki o informatika kafedralarıdır, idarə etmə kafedralarıdır, müəyyən qədər alaq menecmenti demək olar, bu və ya digər formada ölkəmizdə bu idarə etmə təfəkkürünün araşdırılması, formalaşması demək bax bu elmlə bağlıdır, kibernetika ilə bağlıdır, informatika ilə bağlıdır. Yəni demək istəyirəm ki, o kibernetika elmi vaxtı ilə özünün belə deyək ki, şərəfli inkişaf yolunda ölkəmizdə bu işləri görübdür və bu gün də bunu davam etdirir. Bax hansı tədbiri həyata keçirirsiniz ki, və elmimiz, təhsilimiz bu istiqamətdə daha da yaxınlaşsın, daha da bir-birinə yararlı olsun. Son 5 ildə bizdə 56 müdafiə olubdur. 56 müdafiənin 10-u elmlər doktorudur. Demək, 46-cı elmlər namizədidir. Əslində, biz bu gündə öz funksiyamızı davam edirik. Kadr hazırlığına biz məşğuluq və dediyim kimi, orada mənə elə gəlir ki, bu az deyil. İldə 10 elmlər namizədidir, 2 elmlər doktoru biz hazırlayırıq. Bunun hamısı gedib ölkəmizin müxtəlif sahələrində işləyir. Ona görə biz bu gündə bu işi davam edirik. Bizim elmi şuramız var, aspirantamız. İndi yaxşı bir cəhət oradan çıxıbdır ki, biz magistrləri qəbul edirik. Bu bizə çox böyük səmərə verəcəkdir. Çünki biz artıq özümüz seçirik magistrləri, həmin magistrləri artıq biz bunu əvvəldən hazırlayacağıq və əvvəl məsələn bizə 5 ilə müdafiə edirdisə, əgər bu namizədli dissertasiyası, indi eləyəcək 12 ilə. Çünki magistr devri biz artıq onu hazırlayacağıq. Amma bu belə bizə gəlirdi, biz heç zat bilmirdik, biz onu öyrədirdik, təzədən sıfırdan başlayırdı. Bizim 2 hədəfimiz var, ciddi hədəfimiz var. Onun biri nədir? Demək, istehsal obyektlərinin, istehsal proseslərinin, texnoloji proseslərin optimal rejimdə işləməsini təmin edən, rentabilini təmin edən intellektual, müasir idarə etmə sistemlərinin yaradılması və tətbiqi və onun nəzər əsaslarının hazırlanması, onun problemlərinin nəzər problemlərinin həlli və hazırlıq tətbiqi. Biz bu işi gedirik, demək, mən bir neçə misal çəkdim, yenə çəkə bilərəm. Deyirəm ki, məsələn, bizim son 5 ildə 56 tətbiqimiz var, onun çoxsu sənaye obyektlərindədir. Bu hədəfimizin birincisidir. İkinci hədəfimiz nədir? Bizim sahələr elədir ki, burada çoxlu qəzalar baş verir.
istəyirsən neft çıxarmada istəyirsən, istəyirsən qazma prosesi. Məsələn, ildə bir neçə dəfə qazma prosesində qəza baş verir. Çünki onu qəza baş verir, dayandırırlar, yeni sökülə gedib başqa yerə qazırlar. Yaxud da görürsünüz nə qədər bizim platformalarda qəza baş verir, nə qədər kommunikasiyalarda qəza baş verir, istehsalda nə qədər qəza baş verir. Bu qəzaların hamısını proqnozlaşdırmaq lazımdır ki, o baş verməmiş dayandırılsın və tədbir görülsün. Bu özü böyük nəzəri işlər görməyi tələb edir, böyük tətbiqi işlər görməyi tələb edir, böyük eksperimentlərin aparmasını tələb edir. Bizim ikinci hədəf bundan ibarətdir. Artıq 21-ci əsrdir, informasiya texnologiyaları çox geniş tətbiq olunur və bilirsiniz ki, kibernetika elmi informatika ilə çox yaxın bir elmdir, bəlkə də elə bir vahid orqanizmidir. Çünki kibernetikanın mahiyyətinə baxanda idarə etmədir, canlı, cansız orqanizmin idarə olunması ilə bağlı məşğul olan bir elmi istiqamətdir və bunun da əsas canında durur informasiyanın alması, yəni idarə olunan obyekt haqqında məlumatın əldə olunması, sonra onun ora təsir edilməsi, qərarların qəbul edilərək ora təsir edilməsi, yəni bu kommunikasiya münasibətləri, yəni informasiya, kommunikasiya kibernetikanın əsas deyək ki, dayaqlarından biridir. Yəni sözümün mahiyyəti ondan ibarətdir ki, 21-ci əsrdə artıq bu informasiya texnologiyası inkişaf etdikcə informasiyanı əldə etmək də, ötürmək də, yaymaq da, texnoloji proseslərə təsir etmək də, texnoloji prosesdə gedən hansısa bir demək proseslərlə bağlı məlumatları əldə etmək də idarə etməni bir qədər demək asanlaşdırır. Çünki əvvəlki dövrlərdə informasiya qıt-qıt idi, informasiya natamam idi, belə bir şəraitdə qərar qəbul etmək təbiidir ki, çox çətin idi. Amma get-gedə bu texnologiyaların inkişaf etməsi artıq indi istənilən yerdən informasiyanı əldə etmək olur. Kosmos bir tərəfdən, yerdə, dənizin altı, dənizin üstü elə bir yer yoxdur ki, artıq bu informasiya texnologiyaları vasitəsilə bunları əldə etmək mümkün olmasın. Harda ki, informasiyanı əldə etmək nisbətən asandırsa, əlçatandırsa, təbii ki, orada idarə etmək üçün artıq necə deyərlər, gözəl imkanlar açılır. Ona görə də mən bunu qeyd etməkdən məqsədim ondan ibarətdir ki, Telman müəllim, artıq cəmiyyətdə kütləvi şəkildə, indi biz danışdıq elmi tədqiqatlardan, kütləvi şəkildə insanlarda idarə etmə təfəkkürünün formalaşmasına böyük ehtiyac vardır. Çünki artıq idarə etmə bu günləri cəmiyyətimizin inkişafının, qlobal olaraq deyirəm, tək Azərbaycanla bağlı deyil, qlobal olaraq elə bil ki, cəmiyyətin intensiv olaraq inkişafı üçün, ekstensiv demirəm mən, intensiv olaraq daxilində bir potensial var. O potensial, demək, cəlb olunarsa, və insanlarda istənilən adi bir vətəndaşda idarə etmə təfəkkürü olarsa və bu idarə etmənin fəlsəfəsinin daşıyıcısına demək malik olarsa, güman eləyirəm ki, o öz vaxtında yaxşı idarə eləyər. Cəmiyyətdə hansısa bir ona bir məsul belə deyək ki, bir vəzifə tapşırılarsa, onu da yaxşı idarə edə bilər. Düzdür, bununla bağlı müəyyən qurumlar, məsəl üçün təhsil, obrisi və s. qurumlar müəyyən tədris aparırlar. Bu düzdür, bu məqbuldur, yaxşıdır. Amma bu günləri Azərbaycan cəmiyyətində biznes sektoru var, nə qədər şirkətlər var. Bu şirkətləri idarə edənlər, bu şirkətləri indi son zamanlar onlara menecerlər deyirlər. Menecment məsələsidir, onların idarə olunmasıdır, müəyyən qədər səmərə əldə olunmasıdır. Götürək dövlət sektoru, nə qədər məsəl üçün qurumlar var ki, bunların rəhbərləridir, bunların məsəl üçün bu işə məşğul olan şəxslər idarə edici keyfiyyətlərinə malik olmalıdır. Götürək vətəndaş cəmiyyətini, artıq insanların özlərinin həyatının qurmasında da bax, bu optimal, rasional təfəkkür olmalıdır. Ona görə də bizim, yəni sizinlə bir gəlişimizin biri də ondan ibarətdir ki, bu biliklərin populyarlaşdırılması, cəmiyyətə bu biliyin geniş şəkildə təqdim olunması, insanlarda bu idarə etmə təfəkkürünün, bir menecment təfəkkürünün formalaşması ilə bağlı mənişlə görmək lazımdır. Çünki cəmiyyətin inkişafının, dediyim kimi, o ekstensiv inkişaflarla yanaşı, eyni zamanda bax, bu idarə etmə təfəkkürü də, indi siz böyük təcrübəyə maliksiniz, həm böyük elmi nailiyyətlər əldə etmisiniz, həm də ki, bir böyük belə deyək ki, həyat təcrübəniz var, yəqin ki, bu sözlərlə siz razılaşarsınız ki, idarə etmə təfəkkürü. Mən demirəm ki, hamı böyük bir idarə edici şəxs olmalıdır. Yox, amma heç olmasa elementar təfəkkürə malik olmalıdır. Bilməlidir ki, əks əlaqə nədir, proses necə idarə olunur. Mən demirəm, düsturlarla, riyazi düsturlarla yox, o təfəkkürün daşıyıcısı, onun fəlsəfəsini bilməyə ehtiyac mən görürəm. Ona görə də bax, bunun populyarlaşdırılmasını mən belə bir həyat və zəruriyyət kimi hiss eləyirəm. Bir vaxtı bu kibernetiklər və biz də inanırdıq ki, bütün məsələlərin hamısını riyazi yoluna vermək olar. Bəli. Bütün prosesləri riyazi yoluna adekvat təqdim eləmək olar, riyazi yoluna həll eləmək olar, modellər riyazi bütün prosesləri, o cümlədən həyatdakı prosesləri hamısını riyazi modellər qurmaq olar, o riyazi modellər həmin prosesləri adekvat verə bilər və idarə edə bilərik.
Sonra məlum oldu ki, bu belə deyil. Dedilər ki, onda stokastik obyektlər götürək, təsadüf obyektlər, onu nəzərə alaq. O da teoriya veriyyatlı ehtimal nəzərəsi yarandı, sonra stokastik proseslər nəzərəsi yarandı, kütləvi xidmət prosesləri nəzərəyə asıldı. Bu bir qədər nəzərə aldı ki, hər şey riyazi mümkün deyil. Aldı. Burada da yenə böyük bir optimistlik yarandı ki, axı qutardı, hər şey demək mümkündür, bu hissəsi də mümkündür ki, harada ki, adekvat deyil, determinik deyil proseslər bu mümkündür. Yenə o proses getdi. İndi son bir uzun bir, bəlkə 15 ildir, 20 ildir, məlumdur ki, yox, belə deyil. Çox şeyləri nə determinik, nə də ki, stokastik, riyazi modelini yazıb adekvat mümkün deyil. Ona görə son vaxtlar intellektual texnologiyalar geniş tapır, evolüsyon texnologiya deyirlər, kognitiv texnologiya deyirlər, genetik texnologiya deyirlər, neyron şəbəkələr, ondan sonra və s. qeyri-səlis texnologiyalar. Bunlar əmələ gələndən sonra siz deyən proses gedir. Yəni artıq bu intellektual texnologiyalar, intellektual sistemlər o qədər genişlənir ki, o artıq həmi sənaye prosesləri üçün, həm də sizə menecment və s. prosesləri üçün. Eyni zamanda son zamanlar informasiyanın çoxalması, big data deyilən problemlərin yaratması, super kompüter, o vaxtlar 70-ci illərdə Ulu Öndər tərəfindən Azərbaycana gətirilən super kompüter, bu günləri yenə də həmin proses gedir, yenə də Azərbaycanda elektron elm formalaşır, yenə də həmin o missiyanı həyata keçirmək üçün sizin institutda, bizim institutda müəyyən vəzifələr qoyulur ki, artıq yenə də biz o elmin tələbatını ödəmək üçün, həm hesablama tələbatını, həm informasiyanın, o böyük informasiyanın toplanması, analiz olunması, oradan faydalı biliklərin əldə olunması. Yəni, belə deyək ki, vaxtı ilə informasiyanın qıtlığı, informasiyanın natamamlı şəraitdən qərarların qəbul edilməsi, idarə edilməsi həyata keçirilirsə, indi tamamilə əksinədir. Artıq informasiya bolluğu şəraitində idarə etmə proseslərinin optimallaşdırılması, səmərəli qərarların qəbul edilməsi, bu qədər big data-nın toplanması, saxlanması və bundan da dediyim kimi müxtəlif istiqamətli biliklərin əldə olunması çox böyük problemlərdir. Ona görə bütün bunlar hamısı həm kibernetika, həm idarə etmə elmi ilə məşğul olan alimlərin, sizin kollektivinin qarşısında, həm də ki, digər müvafiq qurumların qarşısında böyük vəzifələr qoyulur. Və Telman müəllim, studiyanıza gəldiyiniz üçün mən sizə minnətdaram. Kibernetika elmi və sizin rəhbərliyiniz altında böyük bir kollektiv Azərbaycana xidmətlər eləyibdir, şərəfli yol keçibdir və təbiidir ki, bu missiyanı siz yenə də davam etdirirsiniz, yenə də kollektivi demək, səfərbər edib, ölkəmizin inkişafı istiqamətində öz fəaliyyətinizi qurursunuz. Bu istiqamətdə, bu yönümdə sizlərə müvəffəqiyyətlər arzulayırıq. Hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatır. Xatırladıram ki, qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının İdarə Etmə Sistemlər İnstitutunun direktoru akademik Telman Əliyev idi. Sağ olun, gələn görüşlərə dək.